ki, yerindən tərpəndin deyir Bismillahirrahmanirrahimdir. Bu din belədir. Nə inirsən dinən Bismillahirrahmanirrahim. Yəni nə mənasında, nə mənadadır bu? Yəni yadıva sal ki, mən mehribanam ki, həyatın şirin olsun. Keyf üçün, bu bir acı vəzifə deyil, Bismillah denən, o mənada yox. Denən Bismillahirrahmanirrahim, mənim mehriban və bağışlayan, rəhman və rəhim olan Allahın adı ilə ki, keyf eləyəsən də, bu rəhməti hiss eləyəsən. Deməli, çox çətindir ki, inanmaq rəhmətə, deyib bu qədər təkrar elə. Deməli, tez-tez yaddan çıxır ki, ən çox təkid olunan zikir Bismillahirrahmanirrahimdir. Hara gedirsən, nə inirsən, deyib bununla başla. Hər işə bununla başla. Bax, Allahın göstərişinin hikməti var da, boş-boşuna deyil ki. Deməli, bu tez yaddan çıxır. Deməli, bu qəlbə oturuşmayıb, tez-tez deyir denən, Bismillahirrahmanirrahim. Hər iş ki, deyir, Bismillahsız başladı, əbtərdir. Əbtər bilirsiniz nədir? Sonsuz adama, uşağı olmayan adama əbtər deyirlər. Yəni, bəhrəsizdir, nəticəsizdir bu mənada. Əbtər, övladı olmayanla bağlı, yəni bu təhqir kimi qəbul olunmasın bu mövzuda, yəni. Təhqir kimi deyil, amma bu məsələdə təhqir kimidir. Yəni, sonsuz o mənada ki, işin bəhrəsi nəticəsi olmaz, Bismillahsız başlanan işin. Bismillahirrahmanirrahim. Bir nəfər gəldi Əleyhisselamın yanına, oturanda yıxıldı yerə. Yıxıldı, başı yarıldı. Başı yarılan kimi Həzrət Əli su gətirin, onun başını özü də müalicə edir. Qurban olduğum başının yarasını təmizləyə, şükür olsun Allaha ki, bizi sevənlər, bizim tərəfdarlarımız, Allah səhv eləyəndə bəlalarını tez dünyada verir. Bu da qan içində uzanıb deyir, nə oldu yenə? Nəyin bəlasıdır, nə səhv eləmişəm? Nədir? Səhvlərim çoxdur, indiki bu nədir? Bu başım niyə yarıldı? Cavab nə versə yaxşı, deyir ki, oturanda Bismillah demədim. Allah bunu düz başa düşünüb. Bu mənada yox ki, sən Bismillah demədin, başı yarıram. O mənada deyil var. O mənadadır ki, sən Bismillahirrahmanirrahim deməyəndə, bunun təbii nəticəsidir. Təbii nəticəsi. Sən rəhmət dairəsindən özünü çıxardırsan. Həyatın acı olur, ağır olur. Allahın rəhməti bu olur ki, sənin yadıva salsın ki, bunu belə elə. Səndən bir şey tələb eləmirəm ki. Dinən ki, mənim öz dilimizdə nədir? Mənim Allahım mehribandır, rəhimlidir. Bunu demək pisdir. Bu həyatı keyfə çevirir adam. Ləzzətə çevirir. Və dəqiqə başı denən Allahım rəhimlidir. Deyib, bunu denən mən də sənə ona uyğun davranacam da. Rəhməti çəkməyin yolu budur. Rəhməti cəlb eləməyin yolu bunu yad eləməkdir. Bunu yad eləməkdir. Hədislər oxuram, məclisimiz nuranı olsun. Buyurur, İza qaləl abd Bismillahirrahmanirrahim qalallahu cəllə cəlaluh bədə'a abdi bi ismi və haqqun aleyyə ən utəmmimə ləhu umurəhu. Deyir ki, elə ki, bəndə bir iş başlayanda dedi, Bismillahirrahmanirrahim, Allahdan səs gələr ki, bəndə mənim adımdan başladı və mənim boynuma vacib oldu ki, onun işini mən sona çatdırım. İş mənim ixtiyarıma keçdi artıq. İşi mən aparacam. Mənim adımı çəkmədi, iş oldu mənim öhdəmdə, mənim boynuma vacib oldu ki, işi sona mən çatdırım. Və üzr istəyirəm, və ubərikə ləhu fi əhvalih və mən öz bəndəmin, orada xitab var, mən də üstündən keçirəm. Deyir, bəndəmin əhvalını mübarək eləyərəm. Yəni, sözün qısası nədir? Bismillahla işə başladı, işi nəticəyə çatdıraram və xoş hal verərəm ona. Adam var, işi görür, yorula. Adam var, Bismillahla başlayır, Allah deyir, halını xoş eləyərəm. İş onun üçün bir ləzzətə çevirirlər, gördüyü hər hansı bir iş. Mən qəra'a Bismillah, Kətəbəllah ləhu bi kulli hərfin ərbəətə alaf həsənə. Deyir, kim Bismillahirrahmanirrahim desə, Allah hər bir hərfinə 40 min həsənə yazar, yaxşılıq yazar. Və 40 min pisliyi pozar, günahları pozar. İnanmır ya adam, amma Allah belə mehribandır. Nə oldu bir dənə Bismillah, belədir, belədir. Ona görə cəhənnəmə gedənə dillər haqqı olur, gedir.
Belədir də, inanmırıq ona görə ki, Allahı tanımamış. Bismillahirrahmanirrahimə 40 min böyük günah bağışlanır, bağışlanır. İnanırsansa Allahı tanımırsan, inanmırsansa indi mən neyniyim? Onda deyək, yenə orada hədislər çıxartmış sözünüzdən. Hədis çıxartmamış, o bundan da artıqdır. Neçə dəfə dilimə gəlmişdi bunu deyim, qoyun bugün deyim. Bir arif ibadət eləyir. Adı da var. Ariflərə ilham olar da hərdən. Bunu yeri var ki, adamın qulağına deyəsən, siz kesə danışma. Amma mən burada danışıram da, bilmirəm. Deyir, bir arif ibadət eləyir. İlham oldu ona ki, mənim bəndəm filan kəs. İstəyirsən eyibləri açın, ham səndən üst çevirsin, getsin. İstəyirsən mən eyibləri deyim, ham səndən üst çevirsin, getsin. Arif də zirəy adamdır. Cavab verir ki, İlahi, istəyirsən mən də rəhmətindən xəbər verim, bir nəfər sənə ibadət eləməsin. Deyir, Allahdan nida gəlir cavab ki, yox, nə sən danış, nə mən. Nə mən sənin eybindən danışım, nə sən mənim rəhmətimdən. Çox böyük sözdür bu. Çox böyük sözdür. Rəhməti zuhur eləsə, rəhməti aşkar olsa, nələr görərik. Adam da, bilirsiniz, ibadət nə vaxt qiymət tapır, laf sənə desinlər ki, sənə əzab verməyəcəm, sadəcə görəsən çox rəhəmlidir, deyəsən, bu Allaha günah eləməyə kişilikdən deyil. Və bunu istəyiblər bizdən. Din budur. Din budur. Belə başa düşdüysə dindar. Belə istəyir biz ola. Yoxsa dəyənəklə deyansın, ayağı attın cəhənnəmə gir. Belə dinimiz yoxdur bizim. Din istəyir bunu bizə başa salsın ki, o qədər gözəlliyini görəsən, mərhəmətini, başın aşağı dikilə deyəsən, insaf deyil günah eləmək. İnsaf deyil belə Allaha günah eləmək, üsyan eləmək yaraşmaz, olmaz. فَقُولُوا عِنْدَ اِفْتِتَاحِ كُلَّ أَمْرٍ صَغِيرَةٍ أَوْ عَزِيمٍ صَغِيرٍ أَوْ عَزِيمٍ Bismillahirrahmanirrahim. Kiçik və böyük işlər üzün hamısının əvvəlində Bismillahirrahmanirrahim deyin. Rəhman və Rəhim olan Allahın adı ilə. Siz bilirsiniz Allahın nə qədər adı var? Qəhhar var, Rəzzaq, min cür adı var da, Qədir var, Qadir və s. və s. və s. Siz fikir verin, özünü təqdim eləmək 2 dənə ad seçib. Bir yeri o adı Bismillahir-Rəzzaq, Bismillahil-Qəhhar, belə eləməyib. 2 dənə ad götürüb deyib, mənim rəsmi təqdimatım budur. Bütün surələrin başına. Bismillahir-Rəhmanir-Rəhim, Bismillahir-Rəhmanir-Rəhim. Təkrar eləyin, təkrar eləyin. Bu gözəllikdə rəhməti biz yadımıza salmırıq. Biz nəzərimizdən keçirtmirik. Bugün biraz çox danışacağım. Şənbə günü də gedən yerimiz yoxdur. Heyfim gəlir, mən keçə bilərəm vallahi, heyfim gəlir ki, bunlar yazılıb. Bir qaydasından olandan 5 dəqiqə artıq danışaram icazənizlə. Kim də tələsirsə gedə bilər. Necə eləyək ki, bu rəhmət yadımıza düşsün, yollarından biri təfəkkürdür. Düşünmək, bu barədə düşünün. Valla düşünün, düşünmək, bəzi şeylər var ki, düşünürsən qəlbə ağırlıq gətirir. O düşüncələrdən nə olacaq görəsən sabah? Sabah üçün çalış, plan qur, amma nə olacaq deyib, onsuz da nə olacaq olacaqdır, qəlbə bu qaranı niyə salırsan? Çalış, islah elə, düzəld, inşallah da deyilən yaxşı olacaq. Bir dənə bu inşallah yaxşı olacaq sözü bəzən deyir, Allah bunu istəyir ki, bunu deyəsən yaxşı olsun. Yox, demir, yox. Yox, yox. Nə inşallah? Necə, görürəm axı belə. Elə eləyirsən, ona görə də pis olur. Düşüncə, təfəkkür bu şeylər haqqında olsun ki, məsələn, rəhmət nə ilə əldə eləyə bilər ki, Allah rəhəmlidir. Bir dənə daha qısa haşiyə çıxın, bəhsə qayıdım. Dində dəlil gətirmək yaxşı şeydir, elədir. Filan şey filan səbəbə görə filandır. Bu yaxşı şeydir. Amma din ancaq quru dəlildən ibarət deyil. Dəlil çox vaxt
dəlil çox vaxt qane eləmir, qarşı tərəfi susturur sadəcə. Dəlil gətirsən, sustur. Dindarlarda belə bir adət var. Bir ağzını açır, yo, filan dəlilə görə filan. Düz də deyir, o da susur, baxır. Yaxşı. Amma qəbul eləmir. Mən demirəm, din dəlilsiz olsun, dəlilə əsaslanmalıdır din. Amma ancaq dəlilə yox. Ancaq dəlilə sübuta yox. Bir məsələ deyən kimi dəlillə birini mühasirəyə alaq, elə bir güllənin başına deyir ki, qəbul. Dəlil də bir növ elədir. Mühasirəyə alaq ki, filan, o da qalsın, yaxşı da neyini, amma ürəyi qəbul eləməsin. Bunun üçün dedim mən, bunu demək istəyirəm ki, biz burada oturmamışıq ki, dəlil sübutla Allahın rəhmli olduğunu sübut eləyək. Biz burada oturmuşuq ki, Allahın rəhmətini hiss eləyək, ondan ləzzət alaq, ona ehtiyacda olduğumuzu dərk eləyək. Bura dərs deyil, mən sizə dəlil gətirim çox. Biz toplaşmışıq ki, bu rəhməti hiss eləyək, hiss elətdirməyə çalışın, təkcə əsaslandırmağa yox. Hiss elətdirsəz çoxu gələcək, hiss elətdirsəz. Allah bizi niyə yaradıb? Bu sualı fikirləşsiniz, yeganə cavab budur ki, məhəbbətindən yaradıb, mərhəmətindən yaradıb. Görəsən, bizim yaranmağımızda mehribanlıqdan başqa səbəb var. Məsələn, yaradıb ki, mən yarada bilirəm. İlahi, sən mən yaratıbsan ki, gücünü göstərəsən? Yox, valla. Nəyimə lazımdır gücümü göstərim? Kimə göstərirəm özümü? İlahi, sən mən yaratmışsan ki, məsələn, mən kəmala çatım. O qədər bu sözlərini demişik, Kəmal kimdir o Kəmala çatın? Kəmala çatım, nəmdir? Heç nəyə çatmaq istəmirəm. Qoy oturmuşam dinc yerimdə, keyf çəkmək istəyirəm mən, Kəmala çatmaq. Heç bilməm o Kəmal nədir, kimdir, nəçidir? Hansı minbərə çıxırdı, biz Kəmala çatmağa yaranmışıq. O Kəmal nədir? Küfür tutub dünyanı, cəmaat, keyf dalıca harama, bu deyil, biz Kəmala çatmaq üçün yaranmışıq. O da başa düşmür cəmaat yazıqda ki, bu Kəmala necə çatırlar, yaxşı çatdım nə olacaq? Nə baş verir? Məni Kəmala çatdırıb, neynir Allah? Heç nə, dinən, sadə dinlən cəmaat, o qədər çox istəyib. Bax, belədir, bax, məntiq budur yaradılışın. Heç nə yaranmasaydı, Allahdan kimsə ləzzət alardı? Yox. Deyir ki, heyifdir də, mən varam, məndən ləzzət almaq mümkünkən mən heç kəsi yaratmayayım. Yaradım ki, məndən ləzzət alsınlar. Vəssalam.